Ürəyinizdə ata günəşi olsun sayğılı izləyicilər. Sözüm aldadanlara deyil, aldananlaradır. Amal ömrün ali mənası olan insanlığı aparan yoldur. Özündəki mütləqə qovuşmaq yoludur. Ömrün hər anında bu istəklə yaşayırsan. Özünə nəzarət edir, qüsurlarla döyüşür, arılır, durulur, Allah-açıq yaşayırsan. Dil yalandan, əl haramdan, düşüncə yadlıqdan çəkilir. Baxışlara sevgi, əhvala səmimiyyət gəlir. Gözəlliyə, dürüstlüyə, heyrətli münasibət, ucalıq gətirir ömrə. Yaşamın anlaq yüksəkliyində görürsən özünü. Getdiklərini görəndəkilərə yetirmək üçün yürüyürsən, çalışırsan. Gözəllik hər anda öz cazibədərliği ilə səni əməllərə səsləyir. Yetər ki, qulaqların onu dinləməyə alışsın. Quşların nəğməsində, musiqidə, şeiriyyətdə, şimşəyin nərəsində, dağların vüqarında, çayların aramsız laylasında ruhunu oxşuyur gözəlliklər. Toplumsal ortama gözəlliklər izhar eləməyə gəlirsən. Ürək haqsızlığa dözmür, çırpınır, üsyan edir. İnsanlığın toplumsal ortamın ölçüsü olması üçün döyüşürsən. İnsanoğlu, sən bunun üçün gəldin dünya yaşama. Sınırsız insani imkanlarınla gəldin. Başını qaldır, göylərə bax. Günəşdən öyrən, aydan öyrən, buluddan öyrən, küləkdən öyrən. Mövcudluqdan var olmağa yüksəl. Ömür qısadır. Var olmaqla kimliyini təsdiq edə bilərsən. Bil ki, getmək üçün gəlmədin yaşama. Özünü təsdiqinlə, min ömrə bərabər yaşamaq əzminlə fərəhin səni göy ülviyyətinə qovuşdura bilər. Taleyinə gün kimi doğmalı olan Asivət ocağını axtar, tap, gör ki, bəxtiyarlığın zirvəsinə necə yetmiyorlar. Ocaq səsləyir, görüşünə gəlir. Ayaq saxlamaq, dinləmək istəyin olsun təki. Var olmanın onalaqlarını tarixdə əski dünya başlarda axtarma. Sənin öz içində yaranan qutsal tələbdə, ocağın varlığında axtar. Ocağımız səni əlindən tutmağa həmişə hazırdır. Tək ki, əlini uzatmağa özündə güc tapa biləsən. Toplumun həşirində həqiqət axtarma. Həqiqət acıyla çeşit-çeşit yalan gəlir. Yeni Şeyx Nəsrullahla peyda olur. Özünü ziyalı adı ilə qələmə verən Elşad Mirilər, Müşfiq Ötkünlər, Siracəddin Hacılar yalanı yamanlaya-yamanlaya savunurlar. Həqiqəti çox ucuz satırlar. Hər an dəyişən əqidələri, dəyişən üzləri ilə əngəl olurlar insanlığın gəlişməsinə. Maddi firavanlığa dəyişirlər, satırlar özlərini. İstedadları, çevik natiqlikləri, mütəliyyələri ilə çaşdırırlar sədölöv, məzlum toplumu. İblislərin buyruğunda durmağa qulluq edir oxuyub öyrəndikləri. Yaxşı düşün insanoğlu. Yalancı parıltılar gözlərini qamaşdırmasın. Qaranlığı işıq sanma. Həqiqəti qaranlığa tapşırma. Onlar sənin ürəyinə işıq sala bilməz. Onlar köhnəliyi yeniləməklə səni cəhalətdə saxlamağa qulluq edirlər. İşığı Asif atadan, onun amalından ala bilərsən. Ürəyinə yeriyən qaranlıqları ata işığı ilə yara bilərsən. Mən bu yerdə Asif atanın bir rübaisini desem yerinə düşər. Həqiqət libası geyindi yalan. Doğruluq timsalı bilindi yalan. Heyrəti tükənmiş sönük gözlərə həqiqətdən gözəl göründü yalan.